Bax, avtomobillər eksporta bu cür nə gedir. Bax, yoxlanışdan keçirildi. Kim alıbsa xeyirli uğurlu olsun. Opel S5-lər. Həm qara rəng, həm açıq asfalt rəngində. Burada da avtomobillər bu cür yuyulur, qulluq olunur. Gəli yuyulduqdan sonra daşınmaya göndərilir. Burada da EADO var. 145 kilometr. Ağ rəng narıncı salon hazırda stokda mövcuddur. Qardaş, sonra bax bu maşın stokdadır da, heç elə sürülmür. Sonra bizə deyirlər, bu niyə gedib? Bax, 28 kilometr avtomobil yol range gedibdir. Bu stokdur, yəni buradan hara sürülür bu maşın? Biraz məntiqi uyğunsuzluq var əzizim. Yəni bu orta segment 25-26 manata ala biləcəyiniz ən ideal avtomobillərdən biridir məncə bu avtomobil. Gözəl avtomobildir yəni. Bax, eyni qiymətdilər demək olar ki. Bu da, o da. Ortalama eyni qiymətdilər. 1000 manat fərq ola bilər. O gözəl avtomobildir. Yəni sürərəmmi 25-26 min manatlıq bir büdcə ilə mən bu avtomobili idarə eləyərəm. 100%li şəkildə mən bu avtomobili idarə eləyərəm. Nəyə görə qardaş? Bütün funksionallıqlar var.